Söhbət EduCompany'dən gedir. Yenə də Samir müəllim Əzizov bizimlə birlikdədir. Xoş gəldiniz. EduCompany təsis şirkətinin həm təsisçisidir, baş direktorudur və siz çox məsuliyyətli bir işlə məşğul olursunuz. Təhsil vermək və bu təhsilə bəzən 100% zəmanət vermək hər oğlun işi deyil. Və bütün valideynlər, bu il mənim qızım 11-də oxuyur. Həyəcanımı bir Allah bilir. Həqiqətən həyəcanlıyıq. Evladımızın gələcəyi həll olunur. Maşallah gün olsun. Evladımızın gələcəyi həll olunur. Və varmı bir çıxış yolu ki, məsələn, həll yolu budur. Bunu etsək, siz deyən 100% bizim zəmanətimiz olacaq və bizim bütün narahatlıqlarımız aradan qalxacaq. Bir bu barədə danışın, bir də nə olar? Bizə uğurlu şagirdlərdən danışın ki, ekran önündə baxan balalar da onlardan ibrət götürsünlər, onları örnək özlərinə götürsünlər. Bir daha xoş gəldiniz. Çox sağ olun, hər kəsə salamlayıram. Təşəkkür edirəm dəvətinizə görə. Lalə xanım, istəyərdim sualınıza keçmədən öncə, bayaqdan xanımın məsələsinə bağlı izləyirəm bu mövzunu. Əlbəttə, buyurun. İndi ortada günahkar kimdir, təqsirkar ortaya çıxacaq, çıxmayacaq, burası artıq başqa bir məsələ. Amma bir təhsil şirkəti olaraq mənə o uşağın təhsil tərəfi maraqlıdır və ona görə də mən o uşağın təhsilini üzərimizə götürməyə hazıram. Sənə qurban olamam, sən başına dönərəm. Bir dənə o oxusun, qurban verirsənlər. Ölür, məhsəbə gedir, mama deyir. Onlar hamısı məhsəbə gedir, mən qalmışam. Samir məli, mən sizə çox təşəkkür edirəm. Həqiqətən gözəl jestidir, gözəl adıdır. Təşəkkür edirəm sizə. Gəl, sən də gözün aydın olsun. Kömək edəcəklər, ən yaxşı müəllimlər oradadır. Bəli, Samir müəllim, bu gözəl xəbərdən sonra keçid alaq. Həqiqətən çox gözəl bir jest idi. Bir evladın gələcəyini dəyişmiş oluruq bununla da. Xoşbəxt gələcəklə təmin etmiş oluruq. Tam 11-ci sinifə qədər nə lazımsa. Baxın, çox üzr istəyirəm də. Amma hisslərə baxın, bu his yalan deyil. Yox, yalan deyil. Mən də oxşatmadım. O sevir artıq. Bu his yalan deyil. Əvvəzlərə Avtobusa görür, şaqlandırılırsın kabirleri. Mənə bildirmir. Görürüm, baxır, belə eləyir. Deyirəm, mama qurban, Allah qursa, falan yerə gələcəm, o düzəldəcək. Gəlir evdə deyir ki, mama, sən çox yerə getdin axı. Heç nə olunmadı. İndi deyirəm, sən Lalə xalanı düzəldəcək. Lalə xalası ona kömək edəcək. Samir əmsi ilə birlikdə. Buyurun, Samir müəllim. Lalə xanım, təhcə bu uşağın timsalında onu da deyim sizə. Çox istəyərdim ki, bu təhsillə bağlı da bir mövzular qoyulsun. Nəyə görə? Çünki həqiqətən də bir çox valideynlər və bəzi regionlarımız var ki, həqiqətən çox bir bərbat vəziyyətlər var orada. Təhsillə bağlı yanaşmalar. Əgər sizin araşdırmanızla tamamilə imkansız, təhsilə imkanı çatmayan ailələr varsa, onlara da biz hər zaman yardım etməyə hazırıq. Çox təşəkkür edirəm. Bugün nə gözəl xəbərlər gəlir Samir müəllimə. Və fürsətdən istifadə edib onu da vurgulayım ki, artıq 10 ildir ki, bizdə şəhid ailələr üçün təhsil tamamilə pulsuzdur, ödənişsizdir. Bəli, oradan da kimlər sizə müraciət edə bilərlər. Sualınıza izninizlə cavab verim. Əvvəla həyəcan və narahatlıq haradan başlayır? Hazırlığın sinifinin seçilməsi məsələsindən. Çünki bildiyiniz kimi bir çox valideynlərin 9-cu sinifə qədər hazırlıq ümumiyyətlə yadına düşmür. Çox təəssüf ki, hətta elə ailələr var ki, 11-ci sinifdə bir də yada düşür və sözsüz ki, 1 ilə 11 ilin materialının həyəcanını yaşamamaq mümkün deyil. İkinci məsələ ixtisas seçimi ilə bağlı, ixtisas qrupu seçilməsi. Orada da valideynlərin bilmədən yanlışları var. Çünki deyir ki, mənim istəyirəm ki, övladım həkim olsun, deyir və 4-cü qrupa hazırlaşdırır və nəticədə nə baş verir? Övladı o potensialda deyil, o savadda deyil və yekunda qəbul olur daha aşağı ixtisaslara. Eyni zamanda qəbuldan sonra ixtisas qrupu seçimində də heç bir mütəxəssis rəyləri almırlar. Amma biz onların o problemlərini aradan qaldırırıq. Məsələn, valideynləri dəfələrlə olub ki, biz yanlış yöntəmdən tamamilə ayırmışıq. İxtisas qrupunu biz özümüz müəyyənləşdiririk, valideynlə bərabər. Psixoloji testdən keçməlidir. Mütləq şəkildə həmin testlərdən keçirilir və səviyyə təsbit imtihanı olunur. Bilik səviyyəsinin müəyyənləşdirilməsi aparılır, bilik səviyyəsinə uyğun olaraq qruplaşdırılır. Eyni zamanda da valideynlər üçün biz qəbulda hər hansı bir surpriz yaratmırıq, dırnaqarası deyim buna. Yəni,
Həftəlik hesabatlar göndərilir valideynlərə, aylıq hesabatlar göndərilir. Gözəl. Və nəticəsi də göz qabağındadır. Artıq 10 il ərzində bizim kifayət qədər uğurlu nəticələrimiz var. İcazənizlə, mən uğurlu nəticələrimizdən ikisini sizə təqdim etmək istəyirəm. Böyük məmuniyyətlə, yenə deyirəm, qoy örnək olsun. Mənim qızlarım... Dəvət edin onları, çox xahiş edirəm. Onlar sizin şagirdlərinizdir. Bəli. İki nəfər gəlib, deyil Bəli. Mi? Bəli, Azərbaycan və Rus bölməsi üzrə iki abitentimiz buradadır. Gəl, Nərgiz, qızım, gəl, sən biraz ürəkli gəl. Nərgiz Əliyeva buradadır. Gəl, gəl, xoş gəldin. Ürəklə gəlsən, oxuyan uşaqlara can qurban. Bəli, valla, doğru. Halal olsun, valla. Heç kimə həsəd aparmıram, yaxşı oxuyan uşağı da mı? Gəl, necəsən? Azərbaycan bölməsi üzrə abitentimiz Ələkbər Əmirzanlı, Rus bölməsi üzrə abitentimiz Nərgiz Əliyeva. Hər ikisi yüksək nəticə göstəriblər. Məsələn, neçə? 300 bal üzərindən 285 bal toplayıb Nərgiz. Ay, halal olsun, 15-cə balı çatışmıyor. Və Lalə xanım, onu da vurgulayın ki, bunu sadəcə 6-7 ay ərzində eləyib. Yəni, bu qədər qısa müddətdə hazırlığım. Mənim 9-cu sənifim. Bəli. 300 bal deriz, ona görə deriz. Bəli, 300 bal. Buraxılış imtihanı veriblər hər ikisi. 9-cu sənifim. 9-cu sənifim. Maksimum 300 bal üzərindən toplanan nəticədir. Və sadəcə 6-7 ay ərzində buna nail olmuşuq. Eyni zamanda Ələkbər də inşallah ki, hər ikisindən sözsüz ki, 600-dən yuxarı nəticə gözləyirik. Bununla yüzlərlə bu cür nümunələr var ki, şükür ki, bizim gələcəyimiz üçün, xalqımız üçün sözsüz ki, təxil olması vətəndaşlar. Təbii ki, onlar bizim gələcəyimizdir və bizə bu cür şagirdlər lazımdır. Təbii ki, siz nə qədər önəmli təhsil versəniz də uşaqların özündə də olmalıdır. Və uşaqlar istəməlidirlər bunu, oxumağı. Amma o istəyi də yaradan yenə müəllimdir, yenə qayıdır siz tərəfə. Mən təşəkkür edirəm və valideynlər buyursun, baxsın, görsün. Onların nəticələridir. Onlar bu təhsil səviyyəsinə gətirib çıxarıblar onları. Siz də hər biriniz EduCompany-yə yaxınlaşa bilərsiniz. Maşallah, bir deyil, iki deyil, üç deyil, dörd deyil, 10 filialı var. Hər halda ki, evinizə yaxın bir filial vardır. Yaxınlaşın və EduCompany-dən istifadə edin. Ürək sözün var mı? Səni məcbur mu oxudurlar orada? Oxuyacaqsan deyə. Sən hansı sahəyə seçəcəksən, hansı sahəyə gedəcəksən, kim olacaqsan? Proqramist. Proqramist, IT istiqamətinə gedəcəksən. Sənin kimi savadlı qızlara ehtiyac var. Sən qaqaşım? Mən də kompüter sahəsində gedəcəm, proqramist. Sən də onu istəyirsən. Bilmirəm, nədəndir? Bir axın var. Hər kəs o istiqamətə gedir. Var mı qızın bir ürək sözün? Hər kəsə EduCompany məsləhət görürsən. Tamam. Sənin sözün? Bütün 11-lərə uğurlar arzulayıram. Bütün 11-lərə uğurlar arzulayıram. Tələbə adını qazansınlar deyə mən də sizə təşəkkür edirəm. Siz sağ olun. Biz də ona, son olaraq onu deyim ki, sizə bizdə valideynlərin hər hansı bir həyəcanı yoxdur. Çünki bildiyiniz kimi, bizdə qəbulu 100% yazılı zəmanət var və onların təhsilinin izlənməsi var. Şükür ki, hər il ən azı 99% nəticə göstəririk. O 1% 3-5 tələbə ki, var. Onlar da əgər hər hansı bir mənfi nəticə alaraqsa, növbəti bir il ərzində tamamilə ödənişsiz olaraq hazırlaşdırılır. Ay, sizə halal olsun. Valla, nə var sizdə təhsil almaq? Təşəkkür edirəm. Balalarımızı da yola salıram. Uğur olsun, yolunuz açıq olsun. Bizim gələcəyiniz sizsiniz. Bu sizdə kursdur da. Yəni, dərslə təhsillə eyni sistemdə gedir. Yoxsa məktəbə getmir, ancaq sizə gəlir. Dövlət İmtihan Mərkəzinin proqramı ilə hazırlaşdırılır və məktəbdən sonra gəlir, bizdə hazırlaşdırılır. Yəni, kursdan sonra gəlinir. Bəli, sağ olun. Gənc